Bəli dostlar, oyundayım gördüğünüz gibi. Bugün yine GTA San Andreas oynayacağım. Demek dostlar, bugün yine GTA San Andreas oynayacağım. Bugün yine GTA San Andreas'da yine farklı bölüm keçeceğim. Demek GTA San Andreas serisinin 8. bölümünden karşınızdayım. Demek ok deyilen bir yere gelirim. Görürsün bu ok yerinde ne var, ne yok. Burada bizim CT'ye buradan sağlar. Aha, taksiler, maksiler, maşınlar, müşünler. Hamısı öz kaydasından ilerleyir. Ben de gördüğünüz kimi biraz salamat ilerlemirəm. Hoppa, bu arada bir salonunu gönderdim. Burada da benzin mezin var. Bir tane GTA San Andreas oyunu var. Yani ki moddur da, sehirlenmişsin o. Yani ki CJ, mesela burada ağ marka giyinir de. Ama orada kırmızı marka giyinir ve orada benzinle maşın işleyir. Yani indi benzinsiz işleyir ama indi orada benzinle işleyir. Yani getsiz benzinin yanına, sonra benzini doldurursunuz, kutuları gelir. Yani maşın benzinle işleyir burada. Ama burada elə deyil, istediğiniz kadar yani maşını sürebilirsiniz. Ama ki orada, ben qabaq onu oynuyordum. Hemen GTA San Andreas mod. Ama ki bölüm keçə bilmirdim. Yani hele bir şey var idi. Ya benim oyunda problem var idi. Ya da ki oyun eləyik. Geldim indi bura 22 ve 6 arasında tekrar geldi. İndi biz bir de gelip onu gözlüyor eləyik. Başka yer var mı ki görəsən? Buranın əvəzində başka yer gedək. Yox, başka yer de yoxdur. Aha, BS var mesela. Fikrimi dəyişdim. Gedim BS'ye en azından. Yani bir de bu da 2 saat gözlədiyim. Azı gedirəm BS'ye. BS'den bir bölüm keçim. Görün BS haladır. Mol CT de buradadır. Her zamanki kimi gəlində ilerleyirlər. Allah, yavaş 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 görək. Yavaş görək içindeki adam düşmədi mi sən? Vaxt yaxşı. Deməli burada da adamlar var. Deməli tam sürətlə gedirəm BS'ye. Görürsən BS'də nə var nə yox. Adamı da buradan xoşbəxt elədim. GTA San Andreas'də yəni ki mən arada adamca vururam. Yəni ki elə şeylər olur. Arada mən adamlar bir xoşbəxt edirəm də. Hop bir dənə buradan uçuram, düşürəm hara BS'yə. BS bölgəsində görəsən nə var? Yenə bir mol CT qabağımıza çıxdı. Onların ərazilərdir də yəni bu tərəfdə. Gəldim bura. Kosan köpək. Koşan köpək daha doğrusu. Adam çıxdı. Oha. Polis çıxdı 2 dənə. Bu elədir adama belə bir şey. Biz də nə olduğunu anlamağa çalışıq. Big Smoke'dan söhbət edirik. Geçtim buranı. Big Smoke'un aracına bindik. Sarı bir yere getməliyik hal-hazırda. Big Smoke'u buluşmaya götürdük. Big Smoke içeridədir əlbəttə ki. Big Smoke görürsən kimdən buluşacaq? Maraqlı gəldi. Aha, maşın da neçə dərəcə döndü. Mol CT çıxdı içindən. Bir də onunla vaxt keçirməyə ehtiyac yoxdur. Çünki bizim daha önəmli işlərimiz var. Həmən yerdə gördüm. Yəni ki, qırmızılığını, yəni ki, ölüsü də həmən yerin haldadır. Biraz gedirik qalağa. Oradan da deyəm, böyrə dönürük, ondan da gəlirik. Abi, nə var burada? İndi biz maşınla sakit-sakit gedirik, görürsünüz. Nə olacaq görəsən? 2 dənə sarı CT-nin üyesi. Və siqaret çəkirlər, səhv eləmirəmsə. Siqaret çəkirlər deyən olar. Biz də baxırıq, bununla söhbət edirik. Yəni ki, aydın məsələdə, yəni ki, ara səhnələrdə səsi yoxdur. Yəni ayaqladan zaten da mən qurdaladım, yəni açamadım. Elə bir şey görmədim, açamadım. Burada indi danışıq söhbət gedir. Bir smok düşdü. Və xəlvətcə nə bir dənə vurdu. Hə, çox güman ki, orada nəsə ağır söhbətlər getmişdi. Yəni yoxsa niyə belə şeyləsin ki, belə adamlar? Biz qaçırıq bunun dalından, Big Smoke bizə çatanmadı. Biz də qaçırıq onun dalından, qaçmağa da davam edirik. CT atladı oradan. Qaça-qaça gedir. İndi biz nə varmalıyıq? Onu tutmalıyıq və öldürməliyik. Yəni bir dənə mən belə kısa yolla geçsəm adamlar da var ya burada. Neyse ben bunu keçirəməyəm. Əsas budur. Gəl görməyəsən. Bir dəqiqə görməyəm. Əlimdə də bundan başqa heç nə yox deyil. Bunun bir yolu var. Allah əlimdə silah mılaq da yoxdur. Allah Allah. Kəş adamı öldürərdim. İndi bu nətər eləyəcək görəsən, mən bunu nətər görəsən, bunun qabağını kəsə bilərəm. Sən bura gələsən. Allah, heç bilmədim nə qaldım mən. Gəl görüm, sən bura, hara gedirsən sən. Gəl görüm. Allah, nə qaldım. Polis bir dənə get işindən məşğul ol. Mən iş görməliyəm də burada. Qəşə. Polisi gördünüzmü deyandı.
Yani şöyle bir kestim, tadıcı etti. Aa, indi bir Oğuz Ceren yandı, takım elenmişti bunu. Çünkü polisten gözünün kabağında bir arat aldım. Yani bu da olmaz. Yani o da bir poliste müdafiye. Edeyim, işe aydın mesela bu. Ben aradan nene çetim, gelim oyunumu kaydedeyim. Yani ki bu günlük bir bölüm çetim. Gelen defede gene iki bölüm çeteşem, çetebilsem. Yani açığı deyim, yani hemşen iki bölüm çetirem. Niye bu defa bir bölüm çetim? Onu da deyim, onu da sebebim deyirem. Çünkü telefonumun yeri azdı. Yani ki telefonumun yeri dolmak üzereydi. Onun için bir bölüm çetme mecburiyetinde kaldım. Onca da bir bölüm çetim indi. Gelen defede iki bölüm çeteşem. Bakın görüm ne olacak. Girdim indi oraya evime. İndi oyunu gelim kaydedeyim. Oyunumu da kaydelerdim ve bir bölümden bu serinin bu bölümünü de tamamladım. Gördüğünüz gibi bugün yine GTA San Andreas oynadım ve bugün GTA San Andreas serisinin 7. bölümünü çektim. Gördüğünüz gibi çok maraklı bir oyun oldu. Videomu beğendiyse videomu like atmak ve kanalıma abone değilseniz abone olmak unutmayın. Abone olduktan sonra bildirimler atsanız ev olur. Önce de bildirim atmak unutmayın. Fikirlerinizi de yoruma yazmak unutmayın. Maraklı bir oyun oldu. GTA San Andreas'ın daha sonra gelmesini siz ise yoruma yazmak unutmayın. Gelen o videosu görüşürüz. Sağ olun.